Bakı-Quba Rusiya Federasiyası yeni ödənişli avtomobil yolunda ağır yol nəqliyyat hadisəsi baş verib. Mercedes markalı avtomobil idarəetmənin itirilməsi nəticəsində yoldan çıxaraq dərəyə aşıb və ağaca çırpılıb. Qəza zamanı avtomobildə olan 4 nəfərdən ikisi ağır yaralanıb. Yaralılar təcili tibbi yardım maşını ilə Xaçmaz rayon mərkəzi xəstəxanasına aparılıblar. Top 5 lead on, top 5 lead. Top 5 lead.